Salam, müəmmə xəbərlər buraxılışı Azərbaycan dilində efirdədir. Studiyada sizlər üçün Səmə Həsənova çalışır. Gürcüstanda daha bir koronavirusa yoluxma halı qeydə alınıb. Xəstəliklər nəzarət üzrə Milli Mərkəzin rəhbərinin sözlərinə əsasən virus İtaliyadan qayıdan Gürcüstan vətəndaşında təsdiqlənib. Qamğrelicinin sözlərinə əsasən pasientin vəziyyəti hazırda qənaət bəxş edicidir. Ölkənin səhiyyə sistemi fövqəldə iş rejimində çalışır. Koronavirusa ilk yoluxma halının qeydə alınmasından sonra sərhədlərdə nəzarət gücləndirilir və əlavə profilaktik tədbirlər görülüb. Yüksək risk qrupuna daxil olan ölkələrdən Çindən, Cənubi Koreyadan, İtaliya və İrandan gələn vətəndaşlar şübhəli simptomların qeydə alınacağı təqdirdə məcburi karantin qaydalarına tabe tutulacaqlar. İrana yönəlik ölçülər isə daha da sərtləşdirilir. Bu isə o deməkdir ki, İranda son 2 həftə ərzində olan xarici ölkə vətəndaşları şübhəli simptomların olmamasına baxmayaraq Gürcüstana buraxılmayacaq. Ölkə pandemiyaya hazırlıq rejimindədir. Lakin xəstəliklər nəzarət üzrə mərkəz bu mərhələdə epidemiya təhlükəsi görmür. Təcili koordinasiya şurası da yaradılıb. İnfeksiya ocağı olan İtaliya ilə uçuşlar dayandırılmır, lakin sıxlıq azaldılır. Muhammed tərəfindən hazırlamış süreç izləyək. Çin, İran, Cənubi Koreya və İtaliya sadaladıqlarımız bu ölkələr risk qrupuna daxil olan ölkələrdirlər. Bu dövlətlərdən Gürcüstana gələn insanlar xüsusi sərt yoxlamalardan keçirlər. Limanlarda, aeroportlarda və quru gömrük keçid məntəqələrində gəlir xidmətinin epidemiyologları tərəfindən sərnişinlərin fərdi monitoringi aparılır. Monitoring temperaturun ölçülməsini, fərdi müsahibənin götürülməsini, müvafiq kliniki simptomların qiymətləndirilməsini və alınan məlumat əsasında səyahət ilə bağlı ətraflı məlumatın yığılmasını nəzərdə tutur. Ölkəyə gələn sərnişinin riskinin ilkin qiymətləndirilməsindən sonra epidemioloji vəziyyətlə bağlı şübhə yaranar isə, bu halda sərnişinin təcrid olunması və ixtisaslı klinikaya yerləşdirilməsi ilə bağlı qərar qəbul ediləcək. Risk qrupuna daxil olan ölkələrdən gələn bütün sərnişinlərə öz təcridə dair tövsiyələr verilir. Bəhsi keçən müddət ərzində sərnişinlər epidemioloqun nəzarətində olacaqlar. Lakin sadalanmış bu ölkələr arasında ən sərt qadağa İrana qarşı tətbiq edildi. Son 2 həftə ərzində İranda olan xarici ölkə vətəndaşlarının Gürcüstana daxil olmalarına qadağa qoyuldu. İrandan gələn Gürcüstan vətəndaşlarını isə istənilən halda məcburi karantin obyektlərinə yerləşdirəcəklər. Quru sərhəd keçid məntəqələrində konkret olaraq desək qırmızı körpü, sadaxlı, sarp və daryalda sərnişinlərin intensiv şəkildə yoxlanılması devam edir. Bununla belə Gürcüstanda fəaliyyət göstərən Kutaisi, Tiblis və Batumi hava limanlarında da yoxlamalar aparılır. Bundan başqa sözü gedən keçid məntəqələrində tibbi personal mütəmadi olaraq növbətçilik edir. Yaranmış vəziyyətdən irəli gələrək mətbuat nümayəndələrinin təhlükəsizliyinin qorunması məqsədilə jurnalistlərin sərhəd keçid məntəqələrində sərbəst şəkildə hərəkət etməsinin qadağan olunması ilə bağlı qərar verilib. Risk qrupuna daxil olan digər ölkələrə gəlincə isə bu ölkələrdən daxil olan vətəndaşlarda yeni növ koronavirusun simptomları aşkarlanacağı təqdirdə onlar ilə bağlı karantin ölçüləri götürüləcək. Tərəfdaşlarımızın məlumat almaları və onların gördükləri tədbirlər barədə məlumat almaq üçün bütün tədbirləri gördük. Bununla belə bizim missiyamız Cenevrədə Ümumdünya Səhiyyə Təşkilatının baş qərargahı ilə daim rabitə qurur. Əsas göstərişləri bu təşkilatlardan alırıq. Onların müvafiq fəaliyyət planı var. Həm Gürcüstan, həm də Türkiyə virusun yayılması təhlükəsinin qarşısının alınması üçün hər şeyi edir. Bu barədə Türkiyənin Gürcüstandakı tam səlahiyyətli səfiri Fatma Ceren Yazgan bildirib. Türkiyənin ölkəmizdəki səfiri ümid edir ki, hər üç ölkə tərəfindən həyata keçirilən tədbirlər öz nəticəsini göstərəcək. Gürcüstanda koronavirus faktının qeydə alınması olduqca təəssüf doğurucu bir haldır. Həm Gürcüstan, həm də Türkiyə təhlükənin qarşısının alınması istiqamətində bəzi ölçülərin götürülməsi üçün hər şey edir. Həmçinin Gürcüstandakı müvafiq qurumlara da öz minnətdarlığımı bildirmək istəyirəm. Onlar bunun üçün hər şey edir və bütün bunları gizləmirlər. Bunun əhəmiyyəti böyükdür. Eyni zamanda demək istərdim ki, Gürcüstan tranzit ölkədir. Bir çox ölkə bu yoldan istifadə edir və çalışacağıq virusla ilə mübarizə aparaq ki, bu heç nəyə maneəçilik törətməsin. Sərhədlərə gəlincə isə həm Gürcüstan, həm də Türkiyədə bu istiqamətdə müvafiq qurumlar tərəfindən sərt yoxlamalar həyata keçirilir və ümid edirəm ki, virusun yayılması şansı aşağıdır. İran və Çin ilə birbaşa hava reyslərinin dayandırılmasından sonra fevralın 27-sində vizə yarı şirkəti martın 12-sindən aprelin 2-si də daxil olmaqla İtaliya istiqamətində uçuşların maksimal şəkildə dayandırılması barədə qərar qəbul etdi. Şirkətdən qeyd olunub ki, reys dəyişikliklərinin şamil olunduğu sərnişinlər bildiriş alacaqlar və biletləri səyahət tarixindən minimum 14 gün əvvəl digər alternativ istiqamətdə dəyişmək imkanına sahib olacaqlar. Sərnişinlər həmçinin ödədikləri məbləği də geri qaytara biləcəklər.
Xəstəliklər Nəzarət üzrə Milli Mərkəzin rəhbəri vətəndaşları gigiyena qaydalarına əməl etməyə çağırır. Amiran Qamqəlidzə koronavirusla bağlı vətəndaşlara tövsiyələrlə müraciət edərək, onları virusun yayılmasının yüksək göstəricilərinin qeydə alındığı ölkələrə səyahət etməkdən yayınmağa çağırır. Bunlar sırasında Çin, Cənubi Koreya, İran və İtaliya daxildir. Seçki sistemin dəyişiklikləri ilə bağlı diplomatik korpusun nümayəndələrinin iştirakı ilə hakimiyyət və müxalifət arasında görüşün yaxın günlərdə baş tutacağı gözlənilir. Hökumətin formalaşması üçün hakim komandanın 40%-dən çox dəstək görməsi ilə bağlı prinsiplə parlament çoxluğunun nümayəndələri razılaşırlar. Lakin bu mərhələdə proporsiyalı və majoritar qayda ilə seçilmiş deputatların sayının necə bölünəcəyi bilinmir. Razılaşma əldə etmək və daha sonra konstitusiya dəyişikliklərini qəbul etmək üçün isə olduqca az vaxt qalıb. Fransanın Gürcüstandakı səfiri gedən proseslərlə bağlı şərh verir. Diplomat tərəflər arasındakı dialoqun davam etdirilməsinin vacibliyinə diqqət çəkərək bildirir ki, ölkədə gələcək seçkilər Avropa standartlarına uyğun şəkildə keçirilməlidir. Xatırdakı seçki sistemini müzakirə etmək üçün diplomatların təşəbbüslə hakimiyyət və müxalifət arasında qeyri-rəsmi görüş keçirilib. Gürcüstan Ədliyyə Nazirliyi Rusiya mətbuatının yaydığı məlumata cavab verir. Sözü gedən mətbuata əsasən Rusiya İnsan Hüquqları üzrə Avropa Məhkəməsi tərəfindən tətbiq olunan və Gürcüstan üçün 10 milyon avro dəyərindəki təzminatı ödəməmək üçün bir yol tapıb. Qurumdan qeyd olunduğu kimi Rusiyanın qarşı çıxmasına baxmayaraq Avropa Şurası Nazirlər Komitəsi Gürcüstan tərəfinin tələbini təmin edib və deportasiya olunanların işi ilə bağlı debatlar ən yaxın iclasa 2020-ci ilin martına təyin olunub. Rusiya mətbuatının yaydığı məlumata gəlincə isə məzmun belədir. Rusiya hökuməti Avropa Şurası Nazirlər Komitəsinə məlumat verib ki, insan hüquqları üzrə Avropa Məhkəməsinin qərarının iclası zamanı ciddi problemlər yaranıb. Rusiya mətbuatının yaydığı məlumata görə insan hüquqları üzrə Avropa Məhkəməsi Gürcüstan hökumətinə zərər çəkənlərin son siyasını təsis etməyə, eləcə də kimin hansı pozuntular nəticəsində zərər görməsi və nə tip təzminat veriləcəyi ilə bağlı tapşırıq verib. Bu isə onların sözlərinə əsasən 1797 nəfərin olduğu ümumi siyahıdan ən az 290 nəfərin çıxarılması deməkdir. Sözü gedən şəxslər onların iddiasına görə zərər çəkmiş kimi tanımamalıdırlar. Suriya hərbi hava qüvvələri Rusiya aviasiyası ilə birlikdə İdlib vilayətində Türk hərbi karvanına hücum edib. Hadisə nəticəsində 33 Türk hərbiçi dünyasını dəyişib, daha 32 nəfər isə yaralanıb. Onlar Türkiyə xəstəxanalarına yerləşdiriliblər. Baş vermiş hadisə səbəbilə Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Təhlükəsizlik Şurasının təcili iclasını keçirib. Bundan sonra isə Ankara Əsəd rejiminin mövqelərinə cavab zərbələri indirib. Rusiya İdlibdə həyata keçirilmiş hava hücumlarına görə məsuliyyəti öz üzərinə götürmür. Ölkənin müdafiə qurumundan verilən məlumata əsasən sözü gedən rayonda Türk hərbi xidmətçilər olmamalıymışlar. Türkiyə isə Rusiyanın mövqeyi ilə razılaşmır və bildirirlər ki, Moskva Türk hərbiçilərin harda olmaları ilə bağlı məlumata sahib imiş. Lakin Suriya hərbi qüvvələri İdlib vilayətində Türkiyənin hərbi karvanını bombalamağa yenə də davam etdirirmiş. Abxaziya işğalçı rejimi Enquri körpüsündə hərəkətə tam məhdudiyyət qoyub. İşğal altındakı Abxaziya ərazisində bir tək Enquri HES-in əməkdaşları keçə bilərlər. Enquri körpüsünə hərəkətin tam qadağan olunması ilə bağlı işğal altındakı Abxaziyanın dırnaqarası Səhiyyə Nazirliyi dünən məlumat yayıb. Əsas səbəb olaraq isə Gürcüstanda koronavirusa yoluxma halının qeydə alınması göstərilib. Soğudakı mövcud nəzarət keçid məntəqələrinə gəlincə isə burada bir tək Rusiya Federasiyasının vətəndaşlarının hərəkət etməsinə icazə verilir. Abxaziyada gürcülərə qarşı həyata keçirilmiş və aparılan soyqırım ilə bağlı Abxaziya Ali Şurası Rusiya Federasiyasına qarşı bir neçə şikayət ərizəsi hazırlayır və beynəlxalq dava başlayır. Abxaziya Ali Şurasının sədrinin sözlərinə əsasən söhbət cinayətdən, təhsil və mülkiyyət hüquqlarının pozulmasından gedir. Cavabdə tərəf Rusiya olacaq. Jemal Qamaxariyə ümid edir ki, davada gürcü tərəfi qalib gələcək. İqtisadiyyat naziri Gürcüstan nümayəndə heyəti ilə birlikdə Bakıdadır. Natya Turnov Azərbaycanlı həmkarlə görüşüb. Tərəflər nazirin sözlərinə görə ümumi dəhlizin rəqabət qabiliyyətini artıracaq olan birgə logistik və enerji layihələrini müzakirə ediblər. Natya Turnova Cənub Qaz Dəhlizinin Məşvərət Şurasının ministerialında iştirak edəcək və Azərbaycanın baş naziri ilə görüşəcək.
Saçxərədə tibbi mərkəz yaxınlığındakı mövcud mehmanxanada Çindən gətirilmiş 31 Gürcüstan vətəndaşı qalır. Tibb mərkəzinin meneceri Maya Xeladzenin sözlərinə əsasən 3 vətəndaş mehmanxananı səhiyyə nümayəndələrinin icazəsi əsasında tərk edib və onlar öz təcriddədirlər. Həkimin təbirincə vətəndaşlar özləri getmək istəyiblər. Onların mənzillərinin öz təcrid şəraitinə uyğun olub olmaması yoxlanılıb və mehmanxananı bundan sonra tərk ediblər. Geridə qalan 31 nəfərə gəlincə isə Maya Xeladzenin verdiyi məlumata görə onların vəziyyəti qənaət bəxşidir və virusa xas olan simptomlar müşahidə olunmur. Artıq 8 gündür ki, onlar təcrid olunublar və karantin rejimini bir həftə başa vuracaqlar. Koronavirusu müşahidə etmək məqsədilə 5 nəfər Abbas Tumanlı Ağciyər mərkəzinə yerləşdirilib. Onlar Gürcüstan vətəndaşıdırlar. Dünən isə 15 nəfər Abbas Tumanlı Ağciyər mərkəzinə daxil edilib. İlkin müşahidə nəticəsində onların koronavirusa yoluxması təsdiqlənməyib. Lakin onlar yenə də risk altındadırlar. Pasiyentlər Abbas Tumanlıda virusun inkubasiya müddəti ərzində 14 gün qalacaqlar. Onlar ayrı-ayrı palatalar üzrə yerləşdiriliblər. Onlar arasında ər-arvad, ana-oğul bir ailənin üzvləridirlər və eyni palataya yerləşdiriliblər. Bütün pasiyentlərin vəziyyəti qənaət bəxşedicidir. Nazir Levan Davitaşvili Avropa Şurasının və Avropa Şurası Parlament Assambleyasının prezidentləri ilə birlikdə ətraf mühit və insan hüquqları mövzusunda yüksək səviyyəli konfransın açılışını edib. Konfrans iştirakçıları insan hüquqları və ətraf mühitin qorunması arasındakı qarşılıqlı əlaqələrin vacibliyini və üzv dövlətlərin ekoloji öhdəliklərini yerinə yetirməsinə kömək edəcək strategiyanın hazırlanmasını müzakirə ediblər. Konfransın sonunda Gürcüstanın rəhbərliyi ilə ətraf mühit və insan hüquqları üzrə Nazirlər Komitəsinin vahid mövqeyi barədə birgə bəyannamə qəbul edilib. Gürcüstanın 1-ci kanlı İsveçrənin reyting birliyi və Milli Biznes Reytingləri Birliyinin birgə mükafatına ilin liderinə layiq görülüb. Mükafat Gürcüstanın 1-ci kanlına öz sahəsində səmərəli idarəçiliyə görə verildi. Mərasimdə Gürcüstan, Qazaxıstan və Ukrayna şirkətləri mükafat aldılar. Gürcüstan 2015-ci ildə Milli Biznes Reytingləri Birliyinə üzv oldu. Şirkətlərə 2017-ci ildən etibarən ilin lideri beynəlxalq mükafatı verilir. Bugün sizə çatdıracaqlarımız bu qədər. Sağ olun, salamat qalın.